Stasevich. Zaraz no, shit up. Valitevic. Well, let's go. Onun gönderdiği top tehlikelidir. Qaydan top Stasevic. Ve 1-0 42. dakikada Belarus millisi hesabı açırı Gırsta Sevinç'in zərbəsine kanala ve reaksiya verdi. Ama o top Maksim Medvedev'e değil ve kapıdan geçir. Burada hafta golü yoktu. Çünkü Stasevic'in zərbəsindən sonra top onsuz da kapı istiqamətine gedirdi. Ve hatta Kamran belə emin değilim ki o topmuş da topu meydandan uzaqlaşdırmışdı. İndi burada hafta golü kimi titrsular kabul gösterirdi. Ama tekrarına bakmak lazımdı. İstənilən halda 42. dakikada Belarus millisi hesab açıb. Buna qədər 1-2 epizodda buna bənzər situasiya yaranmışdı. Cinahdan ötürmə zamanı düşən toplara nəzarətsiz qalırdı. Millimiz baxın, iki xəttin arasında da böyük boşluq. Stasevic bomboşdu, heç kim onu saxlamır. Bu zərbə bəlkə də Kamranın toxunuşu topun meydandan çıxmasına şərait yaradacaqdı. Şəhriyar da yaxşı qəbul eləyə bilmədi, amma hər halda top son anda Maksim Medvedev'dən meydanı, daha doğrusu kapı xəttini geçir. 1-0'a qurban qurban.